Azərbaycan hərbi qüvvələrinin Kəlbəcər rayonuna dislokasiyası davam edir. Ötən gün daha bir neçə ağır artilleriya, tanklar və digər hərbi texnika rayonun müvafiq bölgələrində yerləşdirilib. Müdafiə Nazirliyinin mətbuat katibi Anar Əvəzov rayonda minadan təmizləmə işlərinin də davam etdiyini bildirib. 25 noyabrdan etibarən Kəlbəcər işğaldan azad edilib və Kəlbəcər əhalisi doğma torpaqlarına qayıdacağı gün gözləyirlər. Bir neçə gün əvvəl Türkiyənin xüsusi minadan təmizləmə bölüyü Azərbaycana bu işdə dəstək olmaq üçün ölkəmizə gəliblər. Türkiyə hərbiçiləri Azərbaycanlı əskərlərlə də xüsusi təlimlərdə də iştirak edirlər, deyə Eyvazov vurğulayıb. Qeyd edək ki, Azərbaycan ordusu 27 sentyabrda başlayan 44 günlük vətən müharibəsi nəticəsində işğal olunmuş torpaqları işğaldan azad edib